Hazırda Azərbaycanda müharibə şəraitinin hökm sürməsi bütün diqqəti cəbhəyə, ordumuza yönəldib. Onu da qeyd etməliyik ki, ölkə üzrə COVID-19-a yoluxma sayında rekord artım müşahidə olunur. Belə ki, son sutkada yoluxma sayı 800 nəfərdən çox olub. Bəs görəsən, belə bir şəraitdə 190 manat yardım sentyabr və oktyabr aylarında yenidən verilə bilərmi? Bu barədə müxtəlif ekspertlər açıqlama veriblər. Onlardan bəziləri işsiz vətəndaşlara 190 manatın sentyabr və oktyabr aylarında da verilməsinin vacibliyini vurğulasalar da, bir çox ekspertlər isə xalqımızın ordumuz ətrafında birləşməsini, belə bir məqamda bütün maddi və mənəvi dəstəyin əskərlərimizə sərf edilməsini bildiriblər. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işsiz vətəndaşlar üçün bir neçə ay yardım məqsədi ilə 190 manat pul ayrıldı. Cənab Prezident hər zaman olduğu kimi bugün də xalqının yanındadır. Ekspertlər bildirirlər ki, müharibə bitəndən sonra yəqin ki, Prezident 190 manat məsələsinə yenidən baxacaq. Bugün isə əsas diqqətimizi cəbhəyə yönəltməliyik. Ordumuza yalnız və yalnız zəfər arzulayırıq. Qarabağ Azərbaycandır.